Xoş gördük. Afsadı mağazinin növbəti buraxılışı efirdədir. Mən, Aytac, Həcər və Günay buradayıq. Necəsiz qızlar? Yaxşısınız hər şey qaydasında? Bayram necə keçdi? Əla, möhtəşəm. Neynədiniz? Yediniz? Çox yediniz? Kökəldiniz? Mən ancaq yatmışam demək olar ki. Kökəlmişik. Mən kökəlmişəm. Mən yaz paltarları əynimə gəlmir. Ciddi deyirəm, problemdir. O yaxşı ola bilər, bəlkə get-gedə daha da insan böyüyür. Amma arada İsraildə Tənbəlləşmişəm. Biz piyada gəzmək lazımdır. Piyada gəzməyə hava hazırlaşmışam. gözəlləşir onsuz. Biz əvvəllər bir 15 il bundan qabaq həmişə fevraldan başlayırdım idman zalına getməyə. Hardasa 3 ayda belə çimərlik mövsümünə hazırlaşırdım. İndi onun başını buraxmışam, amma mən buradan bütün hamıya deyirəm ki, özünüzə fikir verin. Artıq çək həqiqətən insanı yaxşı göstərmir. Məsələn, mənim tək qarnından kökəlməm, üzümlə görürəm ki, biraz yekəlib, yaxşı görürəm, amma ağlayacağım. Nəysə, başlayaq. Milli komandamız FIFA Series qalibi oldu. Əvvəlcə St. Lucia üzərində 6-1 hesablı qələbə. St. Lucia kiçik bir ölkədir. Atlantik okeanında Karib hövzəsində yerləşən, əhalisi 200 minə çatmayan bir ada dövlətdir. Həqiqətən də çox zəif komandadır, ayaqları top tutmurdu və bizimkilər bunun öhdəsindən gəldi, 6 qol vurdular. Daha sonra top atəşinə tutdular. Karib dənizinin quldurları. Sierra Leone həqiqətən yaxşı komandadır. FIFA reytinqində bizdən öndədir. Kifayət qədər güclü futbolçuları var idi. Avropanın müxtəlif tanınmış klublarında oynayan. Mərkəz müdafiəçilərinin oyunda gərgin keçir. 19 yaşı var. Manchester City-nin futbolçusudur. İcarə əsasında Nitsada oynayır və bu mövsüm Liga 1-də Nitsada 21 oyunda meydana çıxıb. Fiziki durumları da, fiziki gücləri də bilmirəm. Bizimkilər çox çətinlik çəkdilər. Diqqətinizi çəkdi yoxsa yox? Fiziki durum öz sözünü deyirdi oyunda, əməli baş dötürmələrdə, təkbətək mübarizələrdə. Hər iki oyunu stadiondan izləyirdim. Ona görə də bu oyun haqqında biraz ürəyim doludur. Danış. Gəlin biz onu nəzərə alaq ki, çoxdandır, təxminən artıq 2 ilə yaxındır ki, biz milli komandamızdan qələbə görmürdük. Bu komandaya, milliyə milli ruhu gətirdi. Yenidən o qələbəni hiss eləmək, o ruhu hiss eləmək. Dünən stadionda hər dəfə topdan sonra penaltilərdə, penalti seriyasında azarkeşlərin sevinci, futbolçuların sevinci, zarafata yazılır bəzi şəhərlər kimi deyir ki, həmin ölkələrin adları xəritədə yoxdur, kimi deyir ki, ailə bil ki, dünya çempionatında Braziliyanı udmuşuq. Müəyyən qədər haqlı və tutarlı arqumentlər ola bilərdi, amma nəzərə yoldaşlıq oyunları deyə Aytac. Yəni nə gözləmək? Düzdür, beynəlxalq turnirdir. Məsəl üçün bizim səviyyəmizdə nəzərə almaq lazımdır. Ayxan Abbasovun bu məsələ ilə bağlı mətbuat konfransında çox gözəl, tutarlı bir arqumenti vardı. Deyirdi, onda biz də Fransa ilə oynayırıq. Onda Fransa da bizi üstdən aşağı baxsın ki, bizdən zəifdilər. Yəni futbolda bu yanaşma artıq belə demək mümkündürsə köhnəlib. Belə biz sadəcə fikirləşirik ki, hər kəsə qalib gəlməliyik. Biz özümüzü həqiqətən bir milli komanda olaraq özümüzü çox böyük sanırıq. Lakin yəni nəticəmiz FIFA reytinqindədir. 125-ci idik, 124-cü yerdə olduq, bir pillə irəlilədik. Hazırda 124-cü yerdəyik, 119-cu yerdə idi deyəsən Sierra Leone komandası. Bizdən bir qədər irəlidədilər. Okay, digər komanda bizdən geridə idi və sadəcə yoldaşlıq oyunu idi. Sadəcə zəif bir komandaya çoxlu qol vurduq, qalib gəldik. Gözəl. Hazırlaşırıq Millətlər Liqasına, bundan sonra Avropa çempionatı, dünya çempionatına, yenə seçmə mərhələləri olacaq. Yəni biz indi qalib gəlməyək, bu komandalara da qalib gəlməyək. Heç olmasa qalib gəlməyin bir Q hərfini öyrənək. Ondan sonra digər komandalarla yenə daha rəsmi turnirlərdə də bir ən azından ya qələbəyə, ya heç-heçəyə, digər nəticələrə, yaxşı bir nəticələrə olacaq. Bəli, əslində düz deyirsən. Ən vacib hissəsi budur. Məğlub olsaydıq çox böyük, yəni tənqidlər yeyiləcəkdi. Amma ki qalib olanda da həmişə nəsə deyilirdi, yəni ki asan idi, çətin rəqiblər deyildi. St. Lucia yeri gəlmişkən 2024-cü Paris Yay Olimpiya oyunlarında ilk dəfə qızıl medal qazanmışdı onun atleti 100 metr məsafədə, yəni tarixi bir an idi. Onlar da yəni idmana öz ölkələrində artıq yavaş-yavaş inkişaf elətdirirlər. Baxmayaraq ki, kiçik əhalisi azdır. Və FIFA seriyasına qalanda son oyun penaltilər seriyasında qalib olsa da müəyyən çətin bir oyun idi. Müsahibələri izlədik yəqin ki, gördük ki, orada idmançılar qeyd edirdi ki, son oyun asan oyun demək olmaz buna. Yəni çətinliklə qalib gəldilər. Yəni son oyunda qalib gəlməsəydilər, amma düşünürəm ki, çox böyük qınağa səbəb olacaqdı. Yox, Azərbaycan milli komandası nə vaxt penaltilər seriyasında çıxış eləmişdi? Nə vaxt bu bir qədər belə gərgin bir turnir olsa da belə fərqi yoxdur. Kiçikdir. Amma bu da bir hazırlıqdır. Nəyəsə hazırlıqdır. Və FIFA-nın keçirdiyi yarışdır. Nəzərə almaq Qızlar, problem sizin nədir? Biz heç nəyə məsələn olduğu kimi qədərində qiymət verə bilmirik də. Məsələn, St. Lucia çox zəif komandadır, açıq danışam. Ayaqları top tutmurdu. Bizimkilər də ona görə 6 qol vurdular. İndi məsələn nə etməliydilər? St. Lucia'nı udmamalıydılar və ya aşağı az top fərqlə udmalılar. Və bu rəqibləri biz seçmirik. Sierra Leone yaxşı komandaydı. Həqiqətən də oyunu əgər biz peşəkar belə
təhlil götürsək, onların qol epizodları bizdən çox idi. Yəni oyunu bizim uca da bilərdik. Yəni bizə futbolçular qızıl medal qazandılar da, birinci yer tutulub, kubok verildi. Neynəsinə Hətta futbolçuların qol sevincinə kuboku qaldırmasınlar, medalı boynundan asmasın. Yəni neynəməliyiklər? Bəzi futbolçular hətta yəni hamı qəbul edir. Böyük bir şey deyil. Bunu hamı qəbul edir. Ya böyük zaten biz hardayıq ki, böyük idmançılar özləri qeyd edir ki, bu hazırlıq prosesi idi bir növ onlar üçün əslində. Yəni böyük nə idisə, dünya çempionatı, Avropa çempionatı olmayacaq o. Oraya Hayır, gözləməni yaxın 50 ildə olmayacaq. 50 il çox oldu. Dünya çempionatının təsnifat mərhələsinə düşmək, təsnifata keçmə şansımız yoxdur dünya çempionatında, heç olmasa. Elvin Cəfərquliyev də seriyanın ən yaxşı futbolçusu seçildi. Bu il Elvin ümumiyyətlə düşərli ildir. Çempionlar Liqası, seriya. Yəni düzdür, yenə deyirik ki, böyüdüləsi bir şey deyil, amma bu il Elvinin ilidir. Razıyam. Düz deyil. İlin futbolçusu seçildi Azərbaycanda. Yaxşı, hamı deyir ki, bunu qəbul etməməliyik. Ya ümumiyyətlə, yəni sadəcə nəticədir bu. Okay, qalib gəlmişik, hazırlıq oyunudur. Yaxşı hazırlaşdıq, qalib gəldik. Sevinənlər var, sevinməyənlər var. Stadionda dəstək olanlar var. Stadiona getməyib kənardan reaksiya bildirənlər var. Ümumiyyətlə azarkeş dəstəyi necə idi stadionda? Məncə yaxşı idi, xüsusən də ikinci oyunda. Birinci oyunda hava şəraitindən dolayı azarkeş sayında da fərq hiss olunurdu. Ancaq ikinci oyunda hətta belə bir maraqlı epizod yaşandı ki, penaltilər seriyasına gedəndə, çünki ilk dəfə idi və biz bilmirik də bu gedişat necə olacaq. Azarkeşlərin çoxu stadionu tərk eləmişlər. Sonradan görəndə ki, oyun penaltilərə gedir, təkrar qayıtdılar. Yaxşı idi, reaksiya da yaxşıdır. Bir də bir məqam xüsusilə diqqətimi çəkdi. Sumqayıt azarkeşləri Rüstəmə necə dəstək olurdu? Yəni bizimkidir. Oyunun 60-70-ci dəqiqəsində qışqırırdılar ki, Ayxan Rüstəmi vuraq. O detallar da indi futbolun dadı duzudur. Belə ümumilikdə maraqlıdır. Yəni stadion ağzına kimi dolu deyildi, amma istənilən halda millinin oyununda o qədər azarkeş görmək sevindiricidir. Milli komandanın oyunlarında Emin Mahmudov oyundan sonra azarkeşlərin hücumuna məruz qalmışdı. Pozitiv mənada. Video belə məşhur. Çox amma qəşəng görüntü idi. Yəni çox xoş oldu mənə də izləmək. Xüsusilə az yaşlılar ürək elib yaxınlaşa bilirlər də, sevdikləri futbolçulardan imza almağa, şəkil çəkdirməyə. Bu videoda da biz bunu gördük ki, az yaşlı azarkeşlər yaxınlaşırlar. Necə onlar üçün böyük bir məqam idi. Sevinc dolu hisslərlə şəkil çəkdirmək istəyir. Emin Mahmudov da çox pozitiv qarşılayır. Emin heç vaxt ümumiyyətlə imtina eləmədi, heç kimin xəttinə dəyməz. Emin ümumiyyətlə çox mədəni insandır, yaxşı insandır, sakit insandır. Sən heç uşaq olanda kiminsə arxasınca qaçmısan imza üçün? İdmançı olaraq qaçmamışam. İndiyə qədər bir nəfərin arxasınca qaçmışam. Luka Modricin. Çəkdirə bildin şəkil? Xorvatiyada bəli. O şəhərində olmuşdu. Mühafizəçi yaxın qoymurdu. Azərbaycan milli komandasının rəqibi ya Fransa olacaqdı, ya da Xorvatiya. Elə istəyirdim Xorvatiya gəlsin, elə istəyirdim Modric. Bir dəfə də Antonio Conte, onda İtaliya millisinin baş məşqçisi Bakıya gəlmişdi. O Park Bulvar ticarət mərkəzinin üzbəüz məşhur oteldə qalırdılar. Və Park Bulvarda gəzirdim ticarət mərkəzində. Bir də gördüm Antonio Conte tək gəzir. Yaxınlaşdım ki, salam Senior Conte, onlar şəkil çəkdi. Baxdı, təəccübləndi də. Məni tanıyıblar burada. Çəkdirdi. Amma bəzi məqamlar da olur ki, oyunçular indi Aytaş da öz şahid olub yəqin dəfələrlə məğlub olduğu oyunlardan sonra biraz rəftarları dəyişir. Yəni o pozitiv enerji, müsbət enerji gedir. Amma həzən normaldır da. İnsan psixologiyasıdır. Bəzən olur da keyf olmur. Amma müsahibə vermə. Bax nə qədər iri miqyaslı turnirlərdə iştirak edirik, görürük də jurnalist kimi. İdmançı uduzsa belə müsahibə verməyə məcburdur. Gətirirlər onu mix zona deyilən bir yerə gətirirlər. O stendin qabağında müsahibə verir. Uduzsa da uduzsa da maraqlı deyil o. Çünki jurnalistin amma bir tərəfdən də o artıq klubun jurnalistlərə bir qədər məncə jestidir ki, ən azından bir və yaxud da iki futbolçunu məğlub olsalar belə medianın önünə çıxardırlar ki, o danışsınlar. Artıq digərləri təbii ki, danışmalı, fikirlərini bölüşməli. Bir dəfə Toral Bayramovla bağlı bir hadisə olmuşdu. Yadımdadır ki, Toral deyəsən oyundan sonra demişdi ki, bəs tələsirəm, ailəmlə vaxt keçirəcəm. Bu da bir mənalı qarşılanmamışdır. Amma Toral həmişə onsuz da danışır. Bir dəfə danışmadı da. Bu məsələ də var. Bəlkə Toralın ailəsi, uşağı da var, kiçik yaşlı. Bəlkə onlar gözləyə bilmirlər onu. Bu məsələni də fikirləşmək lazımdır. Çünki ailə həmişə hər şeydən önəmli gəlir. Bəlkə tələsirlərsə gedəcəkləri bir yer var. Ola bilər də, yəni. Dostlar 10 dəqiqədən söhbət gedir. 10 dəqiqə. Başa düşdü 5 dəqiqə də ola bilər də. Ola bilər ki, 5 dəqiqənin belə həmin vaxt sənin üçün əhəmiyyəti böyük. Yaxşı, Azərbaycanlı futbolçular ulduzdularmı? Özlərini necə hiss eləyirlər? Onlar ümumiyyətlə ulduz münasibəti göstərirlər. Azərbaycanlı futbolçuların ulduz olduğunu hiss eləyirsən, bəzi futbolçular var ki, bəli, onlar ulduz kateqoriyasındadır. Yəni belə Qarabağın əsas futbolçularından söhbət gedir. Emin Mahmudovdur mən buraxıram. Millinin də bəzi üzrə ola. Bəli, bunlar məsələn Mahir Əmrəli, bəzi futbolçular. Nəriman Axundzadə mənim üçün ulduzdur. Yəni bu gün əgər sən şəhərə çıxırsansa, 10 nəfərdən bir 5-6 sən tanıyırsan, artıq sən demək ki, ulduzsan.
Bu gün Qurbanov ulduzu. Qurbanov heç bir dəfə mən gördüm. Targovda gəzirdi Nizami küçəsində. Yeriyə bilmirdi. Bax, yeriyə bilmirdi. Camaat gəlib ondan şəkil çəkdirirdi. Yəni sən necə yeriyə bilmirdi? Nərimanın adını çəkdin. Bu yaxınlarda Columbus Crew komandasına gedəndə media çəkilişləri baş tutmuşdu. Yəni Azərbaycanda hansısa klubların düzdür, onlar da çəkilişlər edirlər. Lakin bu dərəcədə bir futbolçunu heç Azərbaycanlı olmasın, legioner olsun, gəlsin, klublar belə bir paylaşımlar eləsin, futbolçuya özünü ulduz kimi hiss elətdirsin. Bunu mən görməmişəm Azərbaycan klublarında. Lakin Nəriman elə burdan ora gedən ki, düzdür, Azərbaycanda da ulduz hesab olunurdu. Lakin ora gedəndən sonra bəlkə də fikirləşib ki, mən hara gəlmişəm, mənə necə rəftar göstərilirsə, gəl gənc futbolçudur. Motivasiyanın bir növüdür. Baxın, psixoloji dəstəkdən biz danışırıq. Ən böyük də azarkeş dəstəyindən çox bəlkə də bir münasibət önəmlidir. Bəlkə də bir münasibəti hiss eləsələr futbolçularımız daha çox meydanda əllərindən gələn, əllərindən gələn ellər o öz yerində, amma daha çox onları belə deyim, ruhlandırar bu məqam başa. Yəni buna görə soruşuram ki, Azərbaycanlı futbolçular özlərini bəs ulduz kimi hiss eləyirlər? Məncə çox az nisbətdə, çox az faiz bu kateqoriyaya bura aiddir. Bir-iki komanda məsələn adı çəkə bilərik. Qarabağ, Neftçi, o da onların bəzi futbolçuları, yəni son illərdə Sabah. Yəni 3-4 belə klubumuz var. Onların da hər futbolçusu yox ha. Onların da ehtiyat skamyasını falan qatmıram haqqa hesaba. Əsas heyətdə olan oyunçular. Ümumiyyətlə gəl Qarabağ elə ayraq qoyaq bir tərəfə. Məsələn, Şamaxının heyətində və yaxud da Turanın heyətində, Kəpəzin heyətində ixtiyari bir futbolçunu çıx kimdənsə soruş, nə qədər tanıyır? Yəni söhbət futbol azarkeşlərindən Ancaq gedir. milli komandaya gələrsə, ancaq millidə olanda nəsə xüsusi diqqət çəkərsə, onda tanımaq mümkündür. Belə ümumilikdə düşünürəm ki, bizdə ulduz futbolçu anlayışı son illərdə, bəlkə Qarabağın Avroliqada və Çempionlar Liqasındakı uğurlu çıxışından sonra bizdə biraz o anlayış formalaşır. Keçən dəfə danışmışdıq reklamlara çəkmək, digər məsələlər. İndi Emin Mahmudov kimi istisnalarımız da var. Millidə məsələn oyunundan dolayı da, digər məqamlardan dolayı da, amma düşünürəm ki, hələ bizdə o deyil. Münasibət o deyil. Bəs sizcə məsəl üçün legioner idmançılara daha çox dəyər verilir? Yəni yoxsa ki, yerli idmançılar üçün? Məncə legionerlərə daha çox dəyər verilir. Mənə elə gəlir. Legioner idmançılar özləri daha çox dəyər verirlər. Xarici ölkədə əgər çıxış eləyirlərsə, azarkeşlərlə danışmağa, jurnalistlərlə danışmağa olurlar. Ona görə Azərbaycanlı futbolçular bəzi hallarda bu düzdür, hər birinə aid deyil, lakin əksəriyyəti belədir ki, yəni nə qədər Azərbaycanlı futbolçu var və bunlar da öz ölkəndəsən, sən danışmağa meylli olmalısan, açıq olmalısan, həm jurnalistlə, eyni zamanda azarkeşlə, lakin tez avtobusa minib qaçanlar var, aradan çıxanlar var. Mix zonadan işıq sürəti ilə keçənlər. Yəni nə qədər çətin ola bilər ki, sən öz dilində danışa bilməyəsən. Saatlarla səni gözləyir ki, müsahibə alsın da. Yəni bunun işi odur da. Bizim də bəli işimiz odur. Elə olur ki, həftədə 2 dəfə oyuna gedirəm. Məsələn, Zirə olur, Masazır olur. Yəni çox uzaq yol gedirəm. Təbii bu futbolçunun problemi deyil. Ayın axırı maaş alırıq, getməliyik. O ayrı məsələdir. Amma biz ora sizə baxmağa gəlirik. Sizdən hansı suallarımıza cavab almağa gəlirik. Yəni sizin orada qarşınıza gözünüzə baxmağa getmirik də. Bizim işimizin adı budur. Bəzən elə rəftar görürük ki, sanki bilmirəm, məni çox qıcıqlandırır. Nə edirlər məsəl üçün? Mən getmirəm stadiona görə soruşuram. Biz dayanırıq, məsələn də dayanırıq, arada bir xətt var, futbolçu gəlib oradan keçir. Reaksiya var, məsələn, münasibət var. Bax, məsələn, dünənlərin millinin oyunundan sonra Renat yanımızdan keçirdi. Biz yaxınlaşdıq danışmaq üçün. Renat müsahibə vermə əhval-ruhiyyəsində deyildi. Yaxınlaşdı, salamlaşdı, hal-əhval getdi. Hansı dildə danışdı? Rus dilində. Adam müsahibə vermir, amma o qədər mədəni reaksiya verir ki, yəni sənə hiss elətdirir ki, mən sadəcə indi danışmaq istəmirəm, amma indi at çəkmək istəmədiyim futbolçular var ki, qaşlarını, gözlərini süzdürə, elə bil bunlardan borc istəyirik. 5-10 cümlə danışacaqsan, biz də onu yazacağıq və salam. Çəkmək lazımdır ki, bilsinlər də söhbət. Futbolçular niyə özlərini PR-ını aparmaq istəmirlər? Bu sadəcə, yəni sən filan saytda adın çıxacaq, sənin filan sosial şəbəkədə videoların çıxacaq. Arasında amma daha azdır bu. Legionerlər daha mədəni rəftar edir bizlə. Məsələn, yaxınlaşırıq danışma. İndi onların da hamısına aid deyil. Bu nə deməkdir artıq? Yəni bizimkilər yekəxanalıq var, yoxsa nədir? Bəli, konkretləşdirsək, amma hamısında yox. Bəzilərində. Kameradan qaçırlar. Və bəlkə kamera fobiyası var. Amma Ceyhun danışıq qabiliyyətləri yaxşı deyil, güvənmirlər. Uduzmağına söhbət gedir sırf. Hansı ki, amma xarici mediaya cavab verirlər o da var. Fərqləndikləri oyunlarda olur, onlar çox rahatlıqla çıxıb danışırlar. Başa düşdüm. Yəni bu məsələn çox qıcıqlandırır da məni. Niyə axı? Məncə Azərbaycanlı futbolçular birbaşa öz gələcəklərini düşünmürlər. Yəni sadəcə oyun bitdi və salam mənim işim gücüm qurtardı. Legioner futbolçu fikirləşir ki, mən bu gün buna oyun bitdi, öz performansım barədə danışım, özümü
özümün biraz PR-ını aparım, xarici ölkədəyəm, Bu da danışım, mənim özümü işimin gündəmdə tərkib hissəsidir saxlayım. də, yəni Gələcəkdə başqa oyundan bir sonra yerə açıqlama gedəcəm. vermək. O zaman orada da, yəni açıb baxacaqlar ki, mən nə danışmışam, mən necə bir futbolçuyam. Amma Azərbaycanlı futbolçu barədə elə bir yaxşı bir futbolçu ola bilər ki, onun barəsində bir mediada xəbər tapmaq olmur. Eləsi də var, məsələn, xarakteridir. Misal üçün mən keçən dəfə dedim ki, millinin oyununda heç yaxınlaşmadım, düzdür? Məsələn, Rəhim Sadovova müraciət eləmişdim. Adam sadəcə də mən müsahibə vermək istəmirəm. O elədir, soyuq adamdır, o danışmır. Yaxud da Zaur Tağızadə. Zaur Tağızadə müsahibə vermir. Heç vaxt müsahibə vermir adam. Bizim hətta həmkarlarımız arasında elə dostlarımız var ki, deyirəm ən böyük arzum Zaur Tağızadədə müsahibə almaqdır. Yəni elələri var ki, məsələn, indi Rəhim Sadovov bizim nəslə o düşür. Rəhim Sadovov, məsələn, mən hörmətlə yanaşıram. Adam danışmaq istəmir. Nəsə bu mövzunu çox uzatmaq istəmirəm, amma biri var xarakteridir. Hörmətlə yanaşırsan ki, bu onun xarakteridir. Biri də var ki, o davranışda aqressiv bir meyl görəndə istər-istəməz jurnalist olaraq o səni də qıcıqlandırır. Jurnalist bir tərəfə insan olaraq. Azarkeşlərə münasibətdə də bunu. Məsələn, biz danışdıq Emin Mahmudov necə nəzakətlə rəftar edir azarkeşlərlə. Yəni bu çox vaxtını almır da, sən 10 dəqiqə görürsən, 15 dəqiqə görürsən maksimum. Məncə yola vermək olar. Dost dosta tən gərək, tən olmasa gen gərək. Belə bir atalar sözü var, düzdürmü? İdmançılar arasında da dostluq münasibəti olanlar var. Əslində idmançılar bir-birinə rəqabətdədirlər. Adətən bu dostluqlar, məsələn, mən digər idman növlərindən danışarsam, mən futboldan danışacağam. Adətən eyni klubda oynayanlar bir-birinə dostluq edir. Və yaxud vaxtında eyni klubda oynayıblar, indi yollara ayrılıb. Nümunə kimi deyirəm, Qarabağda bərabər oynamış Musa Qurbanlı, Musa indi Qarabağdadır və Rauf Hüseyn indi Kəpəzdədir. İllərdir dostluqları var, yaş olaraq da eyni nəslin nümayəndələridir. Məsələn, əvvəllər hər ildə bir dəfə, 2 dəfə də xaricə istirahətə gedirdilər. Belə nümunələr var. Sonra Ruslan Əmircanov, Kamran. Hə, o Kamran Ağayev. Əfsanəvi dostluqdur Hə, məncə. onlar da dostluqlar hardan başlayır? Aşağı yaş milli komandalardan 17-dən bərabər gəliblər. Sonra o vaxtı Qarabağda 12-13 il bundan qabaq Namiq Ələsgərov, Coşqun Diniyev, Elvin Yunuszadə bunların üçünün dostluğu var idi. Qarabağ klubunda daha çox legionerlər arasında da o dostluqları görürük. Xüsusilə məsələn Medina və səhv eləmirəmsə Andrade'nin dostluğu var. Yoxdur? Yox, ola bilər. Çünki sosial şəbəkələrdə məsələn paylaşımlarından görürəm ki, bir-birlərini tez-tez belə atmacalar atırlar. Şahruddin deyəsən hamısı ilə dostdur, hamı onu atmacadır. Hamıya şərh yazır. Yəni bütün şəkillərin altında Şahruddin hamı ilə dostdur. Mənə çox maraqlı gəlir Şahruddin person olaraq. Görəsən necə adamdır, necə xarakterdir. Dağıstanlar da Əliyevlə yaxındılar. Yeri gəlmişkən. Şahruddin Hacı Əliyev bəli. Ən mələk amma xasiyyəti Bədavidir ya. Ay, çox yaxşı. Dindirməsən danışmazlar. Jurnalistlərlə də həmişə çox mədəni rəftar rəftar eləyir. eləyir. Heç bir sosial şəbəkədə yoxdur. Bir dəfə onun səbəbini soruşdum. Təyyarədə qayıdırdıq xaricdən. Dedim, mənim 36 yaşım var, sosial şəbəkədə olsaydım, 36 yaşımda Qarabağda oynamazdım. Yəni karyeram daha tez bitərdi. Çox maraqlı açıqlamadır. Yeri gəlmişkən Şahruddin Məhəmmədəliyev və Vüqar Kərəmov da yaxın dostdular. Yəni dostdular, ən azından bunu bilirik. Vüqarın belə bir açıqlaması var idi. Onu soruşmuşdum ki, bəs hansı futbolçu ilə oktagonda döyüşmək istəyərdin? Şahruddin adını çəkmişdi. Yeri gəlmişkən Renat Dadaşovla da Mahir Əmrəlinin bir dostluğu var. Onlar unutmuşlar. Onlar da bərabər və istirahətə gedirlər. Futbolçuların dostluğu ola bilər eyni idman növündə. Məndən maraqlı gələn odur ki, daha çox fərqli idman növü. Məsələn, futbolçu, judoçu, futbolçu, nə bilim, futbolçu güləşçi var, futbolçu güləşçi dostluğu var. Mən Rafiq Hüseynovla biz kimi qeyd etmişdik. Eldəniz Əzli, amma güləşçidir bu. Onlar hətta eyni yerdə Eldənizin belə bir maraqlı açıqlaması var idi ki, bilmirəm, xətrinə dəyəcək yoxsa yox, belə açıqlayacağam bunu. Deyir ki, mən həyat yoldaşımdan bəlkə də daha çox tanıyır Rafiq. Futbolçu güləşçi dost elə olmalı. Güləşçi. Bildim, futbolçu güləşçi dostluğunu deyim. Deyim. Cəbrayıl Həsənov güləşçimiz var. İndi milli komandanın məşqçisidir və Samir Zərgərov. O da vaxtı ilə Qəbələdə oynayıb, bizim digər klublarda oynayıb. İndi Neftçidə akademiyada məşqçidir. Bu an illərlə davam edən bir dostluqları var. Maraqlı, necə başlayır? Səhv eləmirəmsə onlar idman təmayüllü məktəbdə oxuyublar. İdman təmayüllü məktəbdə. Ona görə. Əgər məşhur dostluqlardan danışırıqsa, onda Tofiq Musayev və Vüqar Kərəmov dostluğunu da xatırlatmaq lazım idi. Düzdür, araları pozulub indiki dönəmdə, lakin yenə də araları pozulmuş bir dostluqlardan danışsaq, onların adlarını çəkmək olardı. Onları da yəni bir-birlərindən ayırmaq olmurdu. Tofiq necə qələbə qazandı? O hepsi də. Yəni mən deyirəm oyun getdi də, yəni oyun getdi. Yəni o uğurlardan, o zərbədən sonra
üzü dağılmış Tofiqin. Necə özünə gəldi, necə elə bir futbolda məsələn 0-3 hesabı ilə geridəsən, gəlib comeback etsən, 4-3 hesabı ilə olursan. Zəif bir rəqib deyil. Rafael Bakıda güclə onu Görmüşdü, yenə qalib oyaq gəlmişdi. qalmağa, yəni O dəqiq rəqibimiz eləmək. ayaqda güclüdür. Biz bil ki Tofiq yerdə güclüdür də. Boy hündür. Ayaqda da ondan Uzun sonra ayaqları üstələdi də. çünki. Ayaq üstündə də yaxşı döyüş Tofiq. Yəni halal olsun. Bir də 36 yaşda bu qələbə gecənin yaş qələbəsi də 100 min dollar. Gecənin alsan, döyüşü halal olsun, həmin halal vaxt olsun. döyüşü Bir də oldu. bir məsələni vurğulayım. Mən biraz bir mənalı çıxmaya bilər fikrim. Düzdür, indi Nazim Sadıqov da bizimkidir, Rafael də bizimkidir. Daha bir köynək İçdən bizə Azərbaycan yaxın idi. emosiyası Kimi içimizdən çox. Tofiqin qələbəsinə xüsusi olaraq İndi gələcəkdə sevindim. gənc idmançılarımız olacaq. Asif Çoprovun adı hallanır. Asif, Bəlkə bəli, UFC-yə Akif nümunəsi Muzadə çıxacaq var. UFC. Onlar da öz yetirmələrimizi və nəhayət özümüzkiləri, yəni Nazim də Rusiyadan yoxsa Amerikadan Amerikada daha çox hal-hazırda məşqlər məşq edib eləyir, hazırlaşıb. Fiziyev də eyni zamanda Azərbaycanda olmayıb, lakin bunlar bizim öz yetirmələrimizdir. Tofiqdən başlayaraq, Tofiq əslində Rizində də bu ilkin addımını atmışdı. Orada da dəfələrlə titul qazanıb, kəmər qazanıb və indi də UFC-də ən azından ilk qələbəsini qazandı, yenə də o ilk addımı atmış olur. Çox Azərbaycan üçün. Çox təsirli idi onun döyüşdən sonrakı çıxışı. Dedi ki, mən çox adam inanmırdı. Bakıdakı döyüşündən sonra şəxsən Tofiqin udmağını o qədər çox istəyirdim ki, yəni çox ciddi bir o psixoloji olaraq, hətta özü də deyirdi ki, günlərlə qapandım, özümə gələ bilmədim. Burada Arena çaşdırır. Tofiq qışqırırdı yəni. Yəni o məğlubiyyətdən sonra Tofiqin qələbə qazanması həqiqətən də çox böyük bir hadisədir. Ən azından onun şəxsinə ki, o məğlubiyyət düzdür, o sınmadı həmin vaxt, amma çox belə desək də məyus edici idi. Özdəki özümüzün belə desək auditoriyamızda Bakıda uduzması. Tofiq nə dərəcədə bu məsələ barədə danışmaq istəmir, amma onun qolunda bir samuray tatusu var. Onun karyerası, bəlkə də şəxsi həyatı da daha çox o samuraya bağlanmış olur. Ronin adlandırırlar onu. O bütün samuray ailəsi tərəfindən uzaqlaşdırılmış, kənarlaşdırılmış bir samuraydı. O bəlkə də artıq karyerası da ona, şəxsi həyatı da ona bağlanmış olur. Özü nə dərəcədə düzdür, danışmağa istəmir, lakin maraqlı bir maraqlı. Samuray bir demişkən, bu arada Sonuncu Samuray filmi şiddətlə tövsiyə edirəm. Çoxdan filmidir, 20-25 il var. Tom Cruise başda oldu. Yəni o film möhtəşəm film. Kim baxmayıbsa o filmə baxsın. Dünyanın 100 ən yaxşı filmi siyasətində. Baxmısınız o filmə? Baxmam. Mən bu yaxınlarda bir də ona baxdım. Bəlkə bir 10 dəfə baxmışam. Orada samuray fəlsəfəsi necə maraqlıdır, onların bir-birinə münasibəti insanlara, ya dəhşətli bir filmdir. Azərbaycanda əgər yeri gəlmişkən, əgər film çəkilmək istənilirsə, o zaman məncə Tofiq Musayev barədə çəkilə bilər. Onun həyatı ümumiyyətlə pozulmuş bəlkə dostluğu, çünki orada təkcə dostluğu pozulmayıb, eyni zamanda məşqçisini də itirib, məşqçisi də öz şagirdini itirib. Çox maraqlı bir hekayə çıxar. Olur da həyatda bəzən belə anlaşılmazlar, problemlər olur. problemlər olur. Məqamlar da maraqlı idi. İdmançının həyatını maraqlı eləyən məqamlardır və mən bu döyüşdə mənə ən maraqlı gələn an nə oldu? Əslində Aytac onu yadıma saldı. UFC Fight Night-da məğlub olandan sonra Bakıda keçirilən qarşılaşmada Tofiq Musayev çıxanda, yəni çox əsəbi, çox gərgin. Hətta biz yaxınlaşıb müsahibə olmaq istədik, amma çox gərgin idi və onun müsahibədən ümumiyyətlə yaxınlaşmadı. Məyus olmuşdu da məğlubiyyət. Burada nə xoşuma gəldi? Qalib olandan sonra baxamon desə, sonda düzdür ağzı üstü bütün qanlı idi, amma necə özündən qürur elədi, fəxr elədiyini kameraya diqqətlə baxaraq göstərdi. Bu iti baxışları var idi. Onda mən də çox sevindim ki, yəni o yerdə qoymadı onu həqiqətən. Bütün hamımızı Yəni qürurlandırdı. kinolardan danışırıq. Hamımız fəxr etdik. Gladiator kinosunu da yada salmaq lazımdır. O Bu Gladiator nə filmdir? kinosunda Gladiator kimidi möhtəşəm əslində bir şey. Tofiq Musayev ki, sanki qışqırırdı ki, are you not entertained? Dostlar, Möhtəşəm biz idi. filmdən danışdıq. Azərbaycanda çəkilən filmlər öz şəxsi həyatı haqqında bu yaxınlarda Qara Qarayevin də kitabı işıq üzü görür. Çox maraqlı gözləyirəm ki, görəsən Mənə də maraqlıdır ki, orada görəsən nə danışıb Qara. İndi dedik Tofiq Musayevin incilikləri və karyera yolundakı problemlər Qara Qarayevlə də Qarabağın ara-sıra onun da müəyyən məsələlər olurdu, gündəmə gəlirdi. Hətta onu hələ də incik xatırlayanlar var, Neftçiyə keçidi. Çox maraqlıdır ki, Qara Qarayev görəsən həmin nüanslara toxunub bu kitabda. İndi düzdür, klubla münasibətlər yaxşıdır, tez-tez görürük paylaşımlarda filan. Bilmirəm indi Qara üçün nə qədər vaxtıdır kitab yazmağın özü haqqında. Biraz bu müzakirə oluna bilər, amma istənilən halda maraqlıdır. Məncə maraqlı təşəbbüsdür. Yəni bir idmançının özü haqqında nəsə yazmağı Azərbaycanda hər gün olan bir şey deyil. və hər kəsin ürək edə biləcəyi bir Çox şey az- deyil. heç görməmişəm, Nə qədər bilmirəm. səmimidir o Az var, az yazdıqlarında. Mən Qurban Qurbanov barədə kitabı mən maraqla gözləyirəm. Hələ qarşıda illər var. Hələ karyerasını bitirsin bəlkə ondan sonra. Yəni bizdə ümumiyyətlə bir necədir? Bu futbol sahəsi, ictimaiyyət hamının bir-birindən azdan çoxdan münasibət var deyən. O kitabı yazanda hər şey çılpaqla yazmayacaq. Məsələn, Düzdür. bir çox məsələni ötəri keçəcək. Qızlar,
Yeni rubrikaya başlayırıq. Həftənin idmançısını seçirik bundan sonra hər verilişdə. Bu həftəyə 2 idmançı damğa vurdu. Biri futbol FIFA Series turnirinin ən yaxşı oyunçusu Elvin Cəfərquliyev oldu. Məncə namizədlərdən biri bu olsun. İkinci də ki UFC-də möhtəşəm qələbə qazanan Tofiq Musayev. Tofiq Döyər. Tofiq Musayev. Elvin Cəfərquliyev yoxsa Tofiq Musayev? Tofiq Döyər. Əgər ki, Səs verməyə qoyuruq. Bu sualı Çempionlar Liqası ərəfəsində versəydiniz, təbii ki, Bəlkə. Elvin Amma mən yenə də Cəfərquliyev Tofiqi demək olardı, amma hə, bəlkə də. bu möhtəşəm amma qarşılaşma ilə məncə müzakirə olunacaq bir həftənin oyunu mu deyim, yarışması yoxdur. Təbii ki, Tofiq Tofiq Sən Musayev. bir Günay. məna olar. Tofiq Döyər. Sözlər Tofiq döyür. Məncə də Tofiq Musayevdir. Yekdilliklə həftənin idmançısı Tofiq Musayev seçilir. Bəli. Bu qədər təşəkkür edirəm qızlar hər birinizə. Əziz tamaşaçılar, bizə baxdığınız üçün minnətdarıq. Yazın rəy bölməsinə nədən rahatsız, nədən narazısınız, nələrdən danışaq, təklifləriniz nədir? Diqqətə alacağıq. Bir daha təşəkkür edirik.